Tovuzun Ağdam kəndi Ermənistan silahlı qüvvələrinin atəşinə məruz qalıb. Ermənistan silahlı qüvvələri bugün kəndi iri çaplı silahlardan atəşə tutub. Atəş nəticəsində Ağdam kəndinin sakini Qara Yusifovun evinə və həyatyanı sayəsinə mərmi dəyib. Sakinlər arasında xəsarət alan olmayıb. Azərbaycanda koronavirus infeksiyasına 167 yeni yoluxma faktı qeyd alınıb. 148 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 3 nəfər vəfat edib. İndiyədə ölkədə ümumilikdə 36.899 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 34.264 nəfər müalicə olunaraq sağalıb, 541 nəfər vəfat edib, aktiv xəstə sayı 2094 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.869, ötən müddət ərzində isə ümumilikdə 942.265 test aparılıb.